Selamlar dostlar. Ümidvara məyişdirsiniz. Hal-hazırda biz, davuşu mən, Sant Augustin deyilən bir şəhər var. Sant Augustin bu Floridanın şimalında yerləşir. Hava hal-hazırda təxminən 16-18 dərəcədir. Süb tezdəndir və möhtəşəm bir dəniz havası var. Nə gəzmək üçün? Çünki sakitdir dəniz və içməliyin sahilində dəniz gəzəcəyik. Çünki dənizə girmək biraz təhlükəlidir, çünki dalga var burada, amma çünki okyan, Atlantik okyanı sahilindəyik. Sant Augustin Atlantik okyanı sahilində yerləşir. Qeyd edeyim. Şimalda Jacksonville şəhərinin yaxınlığında coğrafi cəhətdən. Burada insanlar hər yaşda var. Aslında tabii ki yaşlı nesil nümayəndələrdir. Burada. Hatta tapçıqalar çıxar. Ayağı əlbə götür. Gəzdirin. Güneşdir. Okyan üzərindən. Həmişə kimi Atlantik okyan yenə dalğalıdır. Olduqca gözəl bir hava var. Yəni deyərdim ki, yay havası. Bu arada hər kəs salamlayıram, təşəkkür edirəm. Çox sağ olun. Bura Sant Augustin Beach yeridir, adadır. Adanın üzərində əsasən istirahət zonaları və təbii ki villalardır. Şəhər özü biraz qıraqdadır, içəridə. Bugün şəhərə də gedəcəyik indi inşallah. Yəni qismət olsun təbii ki. Amma hal-hazırda çimərliyin keyfini çatmasına. Bugün gün artıq düzdür doğub, biz biraz gec qalmışıq. Yəni mən səhər zaten gəlmişdim amma suya gəlsin. Ağzında, boyundakı əlində tutuyan cibbə qoyalım. Ev heyvanlarına insanlar çöldədir. Gəzməyə çağırdılar dəniz sahilinə əsasən. Bax belə bütün yerlərdən orada görsü taxtalar var. Körpülər. Çimərliklərə yollar salıblar. Hər bir yəni istirahət mərkəzindən rahat şəkildə çimərliyə giriş etmək olar. Belə adadır, yenə qeyd edirəm, biz adadayıq. Belə bir çox da böyük olmayan bir adadır. Və bütün istirahət zonası bu Sant Augustin Beach adasında qurulub. Şəhər adı belədir elə, Sant Augustin sahili adlanır. Çimərliyi, daha doğrusu. İnsanlar səhərlər çıxırlar, bax, gözü qaçırlar, gəzirlər, ev heyvanlarını gəzdirirlər və əsasən təhsil istiqamətləri Amerikanların, cənubların istiqaməti şimal olur, şimalların istiqaməti əsasən cənub olur. Normal bir şeydir, çünki insanlar nəsə dəyişirli istəyirlər, ola bilər, normal bir şeydir. Təbii ki, şimallar biraz yay üçün darıxan şimallar gəlirlər cənuba biraz bu isti hava, dəniz, okyan bunları görsünlər. Amma isti üçün, istidə də canları sıxılan şimallılar da, cənublar da şimala gedirlər ki, qar, nə bilim, xizək, soyuq hava, bunları görsünlər. Yəni, normal bir şeydir. Yəni, ona qədər Amerikan yerli turizmi çox hərəkətli başlayacaq sabahdan etibarən və yollar tıxanıq olacaq və mən deyərdim ki təyyarələrə 20 milyondan çox insan artıq siparişlər verib rezervasiya ediblər, hələ bu rəsmidir, indi hər dəqiqə artır, fikirlər dəyişən olur. Burada surfinglər gedirlər və surfing eləmək gedirlər insanlar. Əgər surfing var, surfing edeyim.
Bizim atölyansı da. Budur. Ha, okey. Dəniz çox dalğalıdır. İçəridə ancaq surfer eləmək mümkündür. Yəni çimmək həqiqətən qeyri mümkündür. Yəni su istidir. Amma çimmək təhlükəlidir. Ağzına. Deyərdim. Bu iki dənə oğlan orada görə bilirsiniz, yoxsa yox bilmirəm həvdir. Gedirlər orada dalğaları tutmağa. Surfer. Orada o tərəfdən gələn var surfer. Surf üçün gözəl bir hava şəraiti var, həm suyun temperaturu imkan verir. Eyni zamanda da dalğalar olduqca əlverişlidir ki, sörf eləmək olsun. İnsanlar sörf edirlər. Amma xüsusi kostyum geyinməlisiniz və iki daskanız olmalıdır, taxtanız yəni sörf üçün. Hal-hazırda indi gündüz üstümə vurur. Təxminən 20 dərəcə var. Amma gün ərzində temperaturun 30 dərəcəyə qədər, yəni 25 dərəcəyə qədər ən azı, 25-26 dərəcəyə qalxacağı gözlənilir. Gün olduqca isti olacaq hava. Son ümumiyyətlə 2 gün burada isti olacaq. Sabahdan biraz hava dəyişikliyi olacaq. Ola bilsin yağışlar başladı. Ona görə biz sabah buradan çıxırıq. Tamam başqa istiqamətə gedəcəyik. Amma elə ki, yaxşıdır. Bugün bura olacaq. Bugün çalışacaq San Agustin. San Agustin, əziz dostlar, yəni bu dəniz çimərlik şəhəri deyil. Baxmayaraq ki, biz dənizdə və çimərlikdəyik. San Agustin tarixi bir şəhərdir. Floridanın tarixidir. Floridanın ilk şəhəridir. Hətta Miami belə qurulmamışdı. San Agustin qurulmuşdu. San Agustin qurulması 17-ci əsrə təsadüf edir. İspaniyalı kanalistlərin iş qurduğu şəhərdəndir. Və qeyd edeyim ki, fortdur bura. Yəni ki, qaladır, qala. İrəlidə o qalanı görmək buradan mümkün deyil, olmasa da, amma biz adadayıq, çünki içəri şəhərdə o qalanı göstərəcəm sizə, oradan bir reportaj da hazırlayacağım sizin üçün. Çünki bu tarixi bir dəyəri var. San Agustin olduqca vacib şəhərdir. Təsadüf edir ki, San Agustin Florida Amerikanın tərkib hissəsində kesənə qədər, təxminən 1823-cü ilə qədər səfərəməmsə, 19-cu əsrə qədər, Floridanın paytaxtı olub və burada İspan iqamətgahı yerləşib. Yəni İspan kolonistlərinin quberniyasının iqamətgahı yerləşib. Yəni bura olduqca vacib bir tarixi şəhər, əhəmiyyət daşıyır. Hal-hazırda təbii ki, əsasını amerikanlar təşkil edir, amma yerli İspan mətbəxində olan restoranlar da var. Onlarla bağlı bir şey hazırlayacağım sizin üçün. Kuba sendviçlərindən bağlı bir şey hazırlayacağım sizin üçün. Hələ yəni kəşf edəcək çox şeyimiz var. Bura ərazi olduqca Florida zəngin bir yerdir. Florida olduqca gözəl bir... Ay... Su biraz sərindir açığı. Azacıq sərindir amma... Qəşəkdir. Yəni bizim... Bizdə yayda necədir Xəzər dənizi? O cür havada... Suda istiliyi var. Mən qeyd edim ki, okean çox soyuq olur hatta, yəni. Okeanın suyu soyuq olur. Körfəzin suyu yaxşı olur. Biz indi çalışacaq, qismət olsa körfəzə də gedək. Körfəzdən də sizə, Meksika körfəzindən də video hazırlayacağım. O tamam başqa istiqamətdir. Yəni tam əks istiqamətə getməliyik biz. Yəni yarımadanın tam əks istiqamətinə. Təxminən 4 saatlik məsafədir. Lakin? Hə? Öyle insanlar, biz hələ gec qalmış. Əslində insanlar səhər saat 6-dan dururlar günü qarşılamaq üçün. Gəzirlər. Biraz gec qalmışım. Tənbəllərdən iyi. Amma mən səhər tezdən zaten oyanmışdım da balkondan baxırdım, amma dənizə indi gəlmək imkan düşdü. Bəli xanım. Bəli. Qeyd edim ki, bu hava surferlər üçün çox idealdır. Ona görə surferlər hər yerdədir. Görə bilərsiniz.
Belə. Ən əsası isə sizi arzulayıram ki, öz gözlərinizlə canlı şəkildə gəlib bu gözəllikləri görün, gəzin. Dünyada, həyatda yaşayacağınız bir ömrümüz var və imkan daxilində, təbii ki, bacardığınız imkanınız daxilində o həyatınızda özünüzə, özünüz üçün belə deyim ki, maraqlı edin, əyləncəli edin. Bax, belə insanlar da ən hətta hesab et belə sürürlər. Bax, mənə ki, yaşları kifayət qədər var, maşallah. Mən deyərdim ki, hal-hazırda daha çox üstünlüyü 50 yaş və üstü olan adamlar təşkil edir. Yəni, hal-hazırda çimərlikdə onlardır. Və aydın məsələdir, bu Florida daha çox pensionerlərin yaşadığı bir yerdir. Amma gənc insanlara da tətilə gələn, istirahətə gələn. Amma daha çox sabahdan olacaq, sabah çox bum olacaq, sabah həqiqdən hər yer qaynayacaq. Çünki insanlar çölə bayra çıxacaqlar və gəzəcəklər. Hər kəsi salamlayıram bir daha və sağollaşıram. Möhtəşəm Atlantik okyanından, Florida sahillərindən. Sağ olun, əziz dostlar. Özdən müayət olun. Hələlik.